Mən Səfiyar Beyləqanlı, bu mahnımı Beyləqan Rağın Eyvazallar Kənd Tam Orta Məktəbinin 11-ci sinif şagirdlərinə həsr edirəm. Bugün biz bitirdik orta məktəbi, gedirik olmaz daha bu məllimi. Heç kim unutmaz bizim 11-lik məktəb təhsili. Məcəyə pisləri, qadirələr, senin məcəddaşımızdan. Çox şeylər yaşadık biz bu məktəbdə. Bəlkə bir də nə vaxtsa keçərdik burdan, məktəbin önündən, tam qarşısından. Durub baxardıq biz məktəbimizə, yada salardıq məktəbli günlərin. Birazdan vurulacaq son zəngimiz, 11 il sonra gəlib bugün biz. Əlvidat deyib salonlaşırıq biz. Bitirdik orta məktəbi, gedirik olmaz daha.